Salam rayon Bakı Abşeron kanalını izləyici. Abşeron rayon Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni təmirdən çıxmış bir gözəl mənzilimizi sizə göstəririk. Bina 6 mərtəbəlidir. Mənzil də 6-cı mərtəbəsində yerləşir. Mənzilimizin ümumi sahəsi 57 kvadrat metr, 3 otaqlı. İndi biz başlayırıq mənzilimizin qonaq otağından. Göründüyü ki, mənzilimiz yüksək səviyyədə təmir olunub. Mənzilimizin sənədləri tam qaydasındadır. Kupça var, kupça hal-hazırda əlimizdədir. İndi isə keçirik mətbəximizə. Bu mətbəximizdir. Mətbəxdən açıq balkonumuz var. Mənzil şəhərciyin tam mərkəzində yerləşir. Mənzillə bağçanın məktəbə məsafəsi 200 metr olar. İndi isə keçirik yataq otağına. Bu yataq otağıdır. Gördüyünüz kimi mənzilimizdə açıq rənglərdən istifadə olunub. Bütün otaqlarında gizli işıqlar, fiqurlar, spotlar yığılıb, qəşəng səliqəli. İndi isə keçirik ikinci yataq otağına. Bu da ikinci yataq otağıdır. Bu yataq otağı uşaqlar üçün nəzərdə tutulub. Mənzilimizin koridoru, sanitar qovşağı, mətbəxi, yeri metlaqdır və alt istifadan təchiz olunub. İndi isə keçirik sanitar qovşağımıza. Bu da sanitar qovşağımızdır. Mənzilimizin su işığı, mərkəzləşmiş istilik sistemi, sənədləri tam qaydasındadır. Kupça var. Kupça hal-hazırda əlimizdə, qazında xətlər çəkilib, inşallah yaxın vaxtlarda veriləcək. Mənzilimizin giriş qapısı da dəyişilib, seyf qapı qoyulub. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görə biləsiniz. Sağ olun.